Size məlumdur ki, hələ orta əsrlərdə şəx xalqlarının musiqisini 12 klassik muğam və 24 şöbə təşkil edirdi. Bugün haqqında söz açacağımız Humayun muğam dəstgahı da 24 şöbədən biriydi. 19-cu əsrdə yaşamış görkəmli musiqişünas Mir Möhsin Nəvvab Vüzuhil Ərqam əsərində Humayunu 24 şöbədən biri kimi sayır. Lakin ondan 12 il sonra Üzeyir Hacıbəyov yaratdığı muğam tədrisində məhz Humayun dəstgah kimi verilir. O da diqqətə layiqdir ki, 19-cu əsrdə yaşamış görkəmli tarzəm Mirzə Fərəcin muğam cədvəllərində də Humayun dəstgah kimi səciyyələndirilir. Və orada Mirzə Fərəc 17 şöbə və güşəni göstərir ki, onlar Humayun muğam dəstgahının məcmusunu təşkil edirlər. Üzeyir Hacıbəyovun düzəltdiyi muğam cədvəlində Humayun 7 şöbədən ibarətdir. Bunlar hansılardır? Humayun, Feyli, Tərkib, Novruzu Rəvəndə, Məsnəvi, Üzzal və Humayuna ayaq şöbələridir. 75 il bundan əvvəl yaranmış bu cədvəl müəyyən qədər təbəddüllata uğramış, bəzi şöbə və güşələr oradan çıxmışdır. Hazırda Humayun muğam dəstgahının məcmusunu bu şöbələr və güşələr təşkil edir. Bərdaşt, Humayun, Feyli, Şüştər, Tərkib, Üzzal və ya Bidad, Kiçik Məsnəvi və yenidən Humayuna qayıdır. Hal-hazırda konsert salonlarında, radio dalğalarında, mavi ekranda məhz bu şöbələrlə Humayun oxunur. Eyni zamanda tədris müəssisələrində, yəni Azərbaycan Respublikasında yerləşən musiqi texnikumlarında, Bakı Musiqi Akademiyasında, Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetində də Humayun adlarını çəkdiyim şöbə və güşələrlə tədris olunur. Humayunun muğamının estetik mahiyyəti haqqında nə demək olar? Onu demək olar ki, bu muğam qəm-qüssə, kədər, emosionallıq təlqin edir. Elə təsadüfi deyil ki, Üzeyir Hacıbəyovun Azərbaycan Xalq Musiqisinin Əsasları kitabında o Humayunu Şüştər ilə müqayisə edərək belə nəticəyə gəlir ki, bədii ruhi təsir cəhətdən Humayun Şüştərdən daha çox kədərlidir. Yəni Şüştər özü kədər hissi doğurur, lakin Üzeyir Hacıbəyov göstərir ki, Humayun ondan da dərin hisslər kəsb edir. Bəs Humayun adının mənası nə deməkdir? Ən əvvəl onu deyək ki, o şahlıq quşu, cənnət quşu mənasını daşıyır. Və bundan başqa onun ikinci bir mənası da var, o da uğurlu, səadətli deməkdir. Ümumiyyətlə, bu muğam haqqında onu deyə bilərik ki, bu lirik, dramatik bir səciyyə daşıyır. Ona görə də burada şaqraq zəngülələr, müxtəlif virtuozluq, bu muğam üçün xas deyil. Ona görə də bu muğamı ifa edən xanəndələrin səsi yanıqlı, məlahətli, qəlb oxşayan olmalıdır. İndi isə Humayun muğam dəstgahının ayrı-ayrı şöbə və güşələrdən söhbət açaq. Ən əvvəl onu deyək ki, hər bir muğam dəstgahda giriş şöbələri dəramət və bərdaş olur. Humayun dəstgahında dəramət olduğu halda bərdaş isə uzun illər olmamışdır. Birbaşa Mayə-i Humayundan başlanmışdır. Lakin 40-50 il bundan əvvəl görkəmli tarzən muğam bilicisi Kamil Əhmədov
yeni bərdaş düzeltmiş ve onu Mirzə Mansur Mansurova ve aynı zamanda Əhməd Xan Bakıxanova çalmış ve onlar bunu beğenmişler ve o günden bugüne kadar bu bərdaş hem ifaçılarımız tarafından hem de ki tədris müəssisələrində istifadə olunur, öyrədilir ve Humayun məhz bərdaşla da başlanır. Bu bərdaşdı oxuyan oxumur, adətən bərdaşdı tar və kamança alətləri sazəndə ansamblı birlikdə ifa edir. Bərdaşdan sonra Mai Humayun şöbəsi gəlir. Mai Humayun ümumiyyətlə Humayun dəstgahında ən böyük şöbədir. Və onun musiqisinə həzinlik, ürək yatımlılıq, mülayimlik çox xastır və onun əsas ovqatını təşkil edir. Bundan sonra ardıcıllaşan feyli güşəsi də məhz bu xüsusiyyətləri özündə kəsb edir, yəni bu ovqatı davam etdirir. Yeri gəlmişkən, onu da deyək ki, feyli sözünün farçadan tərcüməsində o açıq boz rəng deməkdir. İndi də gəlin, Humayun dəstgahının ilk şöbələrinə birlikdə qulaq asaq. Bunlar hansılardır? Dəramət, bərdaş, Mai Humayun şöbəsi və feyli güşəsi. Oxuyur Azərbaycan Respublikasının xalq artisti İslam Rızaev, çalır Ağasəlim Abdullayevun idarəsi ilə Azərbaycan Teleradio şirkətinin xalq çalğı alətləri ansamblı. Tarda sol hissəsini çalırlar Ağasəlim Abdullayev, kamançada isə Mirnazim Əsədullayev. Gonzalez.
kese öz istediği gözlerim herkese öz istediği yar gerek bülbüle özgür göz sevdiği gülzar gerek yar için aşık eden yar yar için aşık eder narene bülbül gül için her şeyin doğru demişler ki doğru gerek mence dünyada tebiyat getiren bir güzelliğin ziyneti olmasa da doğru bilgar gerek. Sevir gözelim helge baharı yerin o bağrı gerek hem demim olsa güzel vahit o bir şerh değil hem hasiyeti göçeyek Haşiyeti göçek hem reftar gelen hem haşiyeti göçek hem reftar gelen Azeyla, nazım bana
kalacak yaşının dehrinde her insanın sağdı şehraya düzen ki nece görmez mumi har yoldan da beter oldu bakın neyle Masu dünya çünkü defes yananlar İndi yaram değişir yoktur ne zulmü ne yazar İndi yaram değişir yoktur ne zulmü ne yazar Yakı düzgün verilir kıymeti her insanın Bu canlarla Kervanı ve ses sandıkça Bakar okkana dönüyor kök Siyadın eznanan Kim suval ise yeğer bayraşıklığını Bir gün aşıkdır bir de Azerbaycan'ın Ey naman ay ay naman ay naman ay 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 Humayun dəstgahında feyli gürşəsindən sonra şüştər şöbəsi gəlir. Əvvəllər, yəni 19-cu əsrdə, eləcə də 20-ci əsrin əvvəllərində şüştər daxil deyildi Humayuna. Lakin 20-ci əsrin 30-cu illərindən sonra şüştər şöbəsi Humayuna daxil edilmişdir. Onu da deyək ki, şüştərə qulaq asanda biz kövrək hisslər keçirdirik. Onun musiqisi çünki kövrək, ürəyə yatımlı bir musiqidir. Burada eyni zamanda onu demək olar ki, Şüştərlə Humayunda müəyyən qohumluq əlaqəsi yaranır. Və Şüştərdən sonra tərkib şöbəsi də gəlir. Onu da deyək ki, tərkib şöbəsi təkcə iki muğamda işlənir. Şüştərdə və Humayunda. Humayun muğam dəstgahında da bu zil şöbədir. Özdə bu şöbəyə qulaq asanda ürək yatımlılıq, zəriflik hiss olunur. Eyni zamanda onun musiqisinə axıcılıq da çox xasdır. İndi də gəlin, Azərbaycan Respublikasının xalq artisti Axan Abdullayevin ifasında şüştər və tərkib şöbələrlə birlikdə qulaq asaq. Ondan əvvəl isə eyni zamanda Mövləvi güşəsi də səsləndiriləcəkdir. Dağlar başında Yaprağında jalevler Dağlar başında layalevler Gül yaprağında jalevler Baktım canavar Sh-
sen gel fegane bülbül bülbül. Dur gel fegane bülbül sen gel fegane bülbül bülüm. Dur gel fegane bülbül bülüm. Hoşam eşki derdiyle hoşam el çeken ağacımdan tabip kılma derman kinyem helakim ey zehri dermanımdan ramalam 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 Thank you.
çekme dayan ben nazedim yer. Çekme dayan ben nazedim yer. Üftav delerden vehme dünyalı göylere. Açılmasın eller kim damanındadır, gözlerim, gözlerim, gözlerim yaşın görüp şuur etme nifretim bu hem. Onlamaktandır ki lali şeker efşanımdan dünya reyda eyda kamu eşke ki eş ayol fethi canda. Can vermen kamu eşke ki eş ayol fethi canda. Handar eşkan afeti can oldu meşhur cahanda. Mesli hal diyen naz olup,
vicdanından açılmaz yanmadan ta bilər kiyim sümbülün dərviş deycanındadır eydan eydan yar namayan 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 yar eydan Tərkibdən sonra yenə də zil şöbələr, hüzzal və ya bidat, kiçik məsnəvi ifa olunur. Hüzzal bilirsiniz ki, Bayat Şiraz muğamına daxildir, onun zil şöbəsidir. Biz Bayat Şiraz haqqında söhbət açdıqda bu haqda danışmışıq. O da kövrək musiqiyə malikdir. Lakin onu da deyək ki, hüzzanla bərabər bidat güşəsi də ifa olunur. Yəni, hüzzalı bidat güşəsi əvəz edir. Bidat mənası o deməkdir ki, haqsızlıqdan şikayət. Məhz bu cəhət musiqidə də özünü göstərir, musiqiyə sirayət edir və biz bu şöbəni dinlədikcə orada kövrək hissləri eşidirik. Ona görə də bu muğamda bidadı oxuyarkən gərək xanəndə bu hissləri öz təfsirində göstərə bilsin. İndi biz bidat güşəsini sizə təqdim edirik. İnstrumental variantda
Bidat Güşesini çalacaktır Azerbaycan Respublikasının xalq artisti Profesör Şəfiqə Eyvazova. Vokal variantda Bidat Güşesini okuyacaktır Azerbaycan Respublikasının xalq artisti Profesör Arif Babayev. Perişan olmasın, ol kader cövretmene, ah etme imkan olmasın. Terdi eşkin gazdi can etse, ben hem şakirem, isterem cismimde dert olsun, dahi can olmasın. Koyma ağyan, koymayan yar eylesin köyünde cövlan ey peri, ehrmenler, ehrmenler, maliki mülkü Süleyman olmasın ama. Thank you.
yerler, yerler aşık güç nigarım, qətlimə amadədir. Allah Allah, Allah Allah, Allah Allah, bir səbəb qıl ki peşiman olmasın. Müftalan, müftalayı dərdişkəm, əl götürməndən təbib eyləyin, ey bir tədbir ki bu dərdə dərman olmasın. Müptelay kardeşim, al götür ben tabiri, al bir tadır ki bu derde derman olmasın. Bidat göşəsindən sonra kiçik məsnəvi göşəsi gəlir. Məsnəvi ümumiyyətlə şərq klassik poeziyası və onun bir qolu olan Azərbaycan poeziyası üçün çox xasdır. Ümumiyyətlə bu poemalarda da məsnəvidən istifadə olunur və məsnəvinin hər beytində müəyyən fikir bitkinliyi vardır. Məsnəvi üç muğamda işlənirdi 19-cu əsrdə. Yəni bunlar hansılardır? Rast, Mahur və Humayun. Və bugün isə ancaq Humayun muğamında məsnəvidən iki variantda istifadə olunur. Böyük məsnəvi və kiçik məsnəvi. Böyük məsnəvi hal-hazırda aid olur Mayi Humayuna və orada da onu oxuyurlar. Böyük məsnəvi, kiçik məsnəvidən nə ilə fərqlənir? Böyük məsnəvi İmproviza səciyəlidir, kiçik məsnəvi isə müəyyən ritmə əsaslanır. Yəni ona bir mahnı melodiyası kimi baxmaq olar. Və bu gülşədən sonra qayıdış vardır yenə Mayi Humayuna və Mayi Humayunda sakit tərzdə axıcı melodiya ilə də Humayun muğamı tamamlanır. İndi biz kiçik məsnəvini, eləcə də Mayi Humayuna qayıdışı sizə təqdim edirik. Bu melada, bu vecada.
Bununla da Humayun Muğam dəstgahına həsr olunmuş verilişimiz sona yetdi. Sağ olun, sağlıqla qalın.